Şəkər xəstəliyi zamanı orqanizmda müxtəlif dəyişikliklər baş verir. Bunlardan biri də gözdə yaranan problemlərdir. Şəkərin yaratdığı zəif görmə ödəmin fəsadıdır. Bu barədə STV xəbərin xüsusi eksperti cərrah-oftalmoloq Leyda Kazımova danışıb. Zəif görmə ilə fəsadlanan proses mərkəzdə yaranan ödəmdir. Ödəm şişkinlik, törəmə demək deyil. Ödəm artıq mayenin sarı ləkədə, görən sahədə toplanmağıdır. Bunun da çıxış yolu var. Bu əlavə damarlar əmələ gəlməsin, gözün mərkəzində maye, su toplanmasın deyə gözün içinə yeni patoloji damarların əmələ gəlməsinin qarşısını alan preparatı daxil edirik və ya qızıl standart sayılan lazer koagulyasiya edirik. Mərkəzi görmə və periferik görmə üçün torlu qişə sağlam olmalıdır. Hansısa bir hissəsində qopma və qansızma varsa, deməli o hissəsi görmə aktından artıq xaric olunur. Və çox vaxt diabeti katarakta deyiliksə, mərkəzi bulanıq görmə müşahidə olunur. Bu, artıq müalicə olunmadan, aradan götürülmür deyə pasiyentlər məcburi bizə müraciət edirlər. Şəkər xəstəliyi gözün görmə funksiyasını aşağı salır. Bunun qarşısını almaq üçün zamanında müdaxilə vacibdir deyə həkim fikrini tamamlayıb.